Murat Hemrayev. 20. əsr Uyğur tarixinin altın bətləri də Şərqi Türkistandakı Uyğurlarga bək tonuşluq bolub kətmigən bir yetük Uyğur alımının ismi çaxnap durudu. Özünün qısqığını hayatını, Uyğurlarının tarixi və mədəniyyətini tədqiq qilish və tonutışqa atıqan köpqırlıq istidat igisi Almata və Taşkentlərdə mübarək izlər qalğan bu Uyğur oğlunun ismi Murat Hemrayev. Sovet İttifaqı Pedagogika Fənlər Akademiyasının qolluq əzası, Til Ədəbiyyat Fənlərinin doktori, talantlıq şair, tərcüman, profesor Murat Kerim oğlu Hemrayev, özünün toxtavsız icadi fəaliyyəti, heyran qalarlıq iş ünümü, kəm uçuraydıqan talantı bilən qızğın hayatı da ədəbiyyat sənət, tilşünaslıq, bəddi tərcümə, pedagogika sahələri də nəhayəti bay ilmi həm ruhi ozuq qaldırıb kətkən. Uyğurlarının pəxirlik oğlanı, öz dəvrinin ilim asmını da çaxnıqan çolpını Murat Kerim oğlu Hemrayev. 1936-cı ili 1-ci ayının 1-ci günü Almatadiki bir Uyğur ailəsi də dünyaya gəlgən. O, 12 yaşında qoluğa qələm elib, hər xil mavzularda şeirlərini yazğan bulub. Eyni dövrdə Sovet İttifaqına ziyarətki gəlgən məşhur Türk şairi Nazım Hikmətinin maqtışığı sazavər bolğan. 1954-cü ili Otur Asiya Dövlət Universitetinin Şərqşünaslıq bölümügə oxuşqı kiriş bilən ilmi paliyyətlərgə pahalı qatnışıqı başlıqan Murat Hemrayev bədi ədəbiyyat, ədəbi tərcümallıq bilən müşğullanğan. Murat Hemrayev'nin 1958-ci ili Taşkentte içilgan Asiya Afrika yazgıçılarının konferansısı birişlap Özbekistan Dövlət Bədii Ədəbiyyat tərəfindən nəşr qılınğan Uyğur şairlərin namlıq kitabı onunğa zor şöhrət gətirgan. 1959-cı ili Otur Asiya Dövlət Universitetini əla bitirgan Murat Hemrayev Qazaqstan Fənlər Akademiyası Til Ədəbiyyat İnstitutuna oxuşqa kirdi. Tınmay izdinişləri bədiligə 1961-ci ili Uyğur klassik və hazırkı zaman şəriyyətidiki Qapiya digən ilmi disertasiyası üçün pən namzatlıqı erişkən bolsa, 1964-cı ili 28 yaşı da Türki Xəliqlər Şeiri Qurulmasının asasları digən ilmi əmgeki üçün Uyğurlar içi də tuncu bulub doktorluqı erişib, Sovet İttifaqı içi də ən yaş doktorluqı erişkən ataqlıq alımlarının birisi bulub qalıdı. Murat Hemrayev'nin birinci icadi əmgeki ədəbiyyat sahəsi də ən mürəkkəb, texi tədqiq qılınmıqan Türki tıllıq xəliqlər şəriyyətidir ki, şəri qurulmığa beğişlanğan bulub. Onun Uyğur klassik və hazırkı zaman şəriyyətidir ki, Qapiya, Türki xəliqlər şəriyyətinin nəzəriyyəsi haqqı da uçuriklar digən əsərləri də Türki xəliqlər şəriyyətinin açqışlıq məsilləri Boğum, Qapiya, Mısra, Turaqları da əks etkən ortaqlıqlarını nəzəriyyə cəhətdən ispatlab çıxan. Uyğur, Özbək, Qazaq, Tatar, Qırğız, Azərbaycan və başqa türki tillərini toluq bilgən alim bu xildiki hər xil kitablardan toluq paydalanıb, zor ilmi baylıq yığıb, türki xəliqləri şeiri qurulmasının yıqınlıqını çonqur məntiqliq təhlillər bilən iç berdi. Murat Hemrayev'nin bu əmgəkləri ədəbiyyat nəzəriyyə şünaslıqı da Tuncu qitim Türki xəliqlər şəriyyət tarixi nəzəriyyəsidir ki, Türki xəliqlər şəriyyətinin toluq bədi qurulmasını görüstü verdi. Murat Hemrayev'nin özünün tarix, nəzəriyyə, maharət, Uyğur xəlqi mədəniyyətinin güllənişi, əsrlərcə ölməydiğən söz, hayat yalqını, dəvr səhifiləri, qatarlıq əsərləri də Uyğur xəlqinin uzun əsrlik besib ötkən tarixi tərəqqiyyat cəryanlarını yorutub, Yeni dəvr Uyğur ədəbiyyatı üçün bir asas yaratıdı. Murat Hemrayev'nin icadiyyəti də, yəni şu dəvrdəki nəşir mətbuatçılıq, mağarib, məxsus kəsbi muzika, teatr məsələləri alahidə orun tutqan. O, özünün Uyğur xəlqinin uzun əsrlik bay mədəniyyət miraslarını çonqur və ciddilik bilən tədqiq qilishqa beğişlanğan kitabları bilən
meşhurdur. Murat Emrayev'nin bay mezmulluk icadiyetine Uygur klasik şeriyetinin namayendilerinden Abdurrahim Nizari, Zelili, Hırkti, Nevbeti ve Bilal Nazimi'ye okşaş şairler tesir kılıp, onu meptun kılvalgınını alımının uzun yıllık emgek panterlerini şu namayendilerge beğişliğallıkıdın körüvalgılı buludu. Murat Emrayev'nin tercümesi bilen birinci kitim Uygur klasiklerinin eserleri Rus kitaphanlarına malum bolgan. Murat Emrayev'nin tüzüşü bilen Devir Sadası namlık Uygur klasik şiirler kamusi dünyaya kelgen bulup, onun içine kirgen 23 şairinin 16'sı tuncu kitim dünya şiir şunaslıkıga tonutulgan. Murat Emrayev'nin neşirge teyarlışı bilen Uygur Sovyet şeriyetinin küçük hacimdeki kamusi Rus tılıda neşirden çıkan. Murat Emrayev, Uygur halk eğiz edebiyatının hakiki aşıklarının biri bulup, özünün uzun yıllık icadiyeti devamı da onunla alahide köngül bölgen. Onun bivaste katnışçı bilen birinci kitim Uygur halk tepişmakları, Uygur halk latipileri, Uygur halk çöçekleri, Uygur halk makal temsilleri neşir kılıngan. Murat Emrayev birinci bulup Uygur halk eğiz edebiyatı bilen Uygur edebiyatının özara münasebet ve tesirleri hakkında tetkikat işlerini başlap, onun tercümesi de Uygur halk latipileri, makal temsilleri ve tepişmakları Rusçığı tercüme kılıngan. O Uygur halk çöçekleri toplumunu tüzüp, özbekçileştirip neşir kıldırgan. Kerindaş halıklarının tılını ravan bilgen Murat Emrayev, şu tıllarda şiirler yazıplı kalmay, Uygur, Özbek, Kazak, yazgıcı şairlerinin eserlerinin esli nuskalarını Rusçığı tercüme kılgan. Jigip etkanda Uygur klasik edebiyatı namayendileri, hazırkı zaman edebiyatı yazgıcı şairlerinin eserleri Murat Emrayev'nin Rusça tercümesi arkalık destlepki kademde dünyaya tonulgan. İstidatlık alim Murat Emrayev'nin medeni mağarıp, ilim pen sahasıdaki faaliyetleri köp kırılık bulup, nahayeti köp, her kıl sahelerini öz içige algan. Murat Emrayev tüzgen Uygur edebiyatı 9 kitim neşir kılınıp, Uygur 10. sınıfları üçün muhim derslik kılıngan ve okutuş didaktikisi ve usulü cehettin ilim sahası da nahayeti yukarı bağlangan. 1976 yılı Murat Emrayev E. Altın Sarın namıdaki Kazakistan Pedagogika Fenleri İlmi Tetkikat İnstitutu'nun muavin müdürü bolgan. O yine Özbekistan Pedagogika Fenlerinin müstehkem terakkiyatı üçün köp işlerini kılgan. O hayatının ahırkı yılları da, yani 1977 yılı Özbekistan'ın T.N. Qari Niyazov namıdaki İlmi Tetkikat İnstitutu'na rehberlik kılgan. Birkaçı yıllar devamı da Özbekistan'ın Ali Mektepleri de Edebiyat Nezeriyesi dersi bergen. Murat Emrayev faaliyetçan cemaat erbabı bulup, o Sovyet cemaatçiliki halkaradaki alımlar arası da çok abroyu iyi idi. O uzun yıllar bir katar ilmi institutlardan Kazakistan Yaş Alımlar Kengişi'nin reisi, Fütün İttifak Yaş Alımlar Kengişi'nin azası, Özbekistan Penleri Kengişi'nin reisi, Sovyet İttifakı Pen Doktorluğunu Yaklaş İlmi Cemiyeti'nin kolluk azası bulup unutulmaz hizmetlerini körsetken, onun ilim pen sahasındaki büyük hizmetleri, İctimai faaliyetleri sabık Sovyet İttifakı hükümeti tarafından yukarı bahalanıp, Ali derecelik şeref ve ordenler bilen mükafatlanan, istidatlık alim, büyük teşkilatçı, ilim penni umumlaştırıcı, cemaat erbabı, meşhur Uygur şunas, talantlık şair hem tercüman, mahir pedagog bulup tonulgan Murat Emrayev, özünün kısa hayatı da yaratkan unutulmaz emgek, mol menevi baylıkları bilen Uygur halkı, Türkî halklar ve dünya halklarının til edebiyat, ilim pen, medeni mağarıp, til felsefe, senet müzik şunaslık hazinesine zor töhpeler koşkan. Uygur halkının tonulgan inkılapçıları ve mötüverlerden bolgan Dolkun Yasin, Masumcan Zulfikarov ve Ahmet İgenberdi efendiler, Murat Emrayev'nin zamandaşları, savaqdaşları ve yakın dostları bolup, onların birdek tasdiqlap bergen guvahlıklarga asaslanganda, Uygur alimi Murat Emrayev, Uygur'un aşkı,
özü Uyghuristan dep ağızdan çürmeydiğen vətini Şərqi Türkistan'nın aşıqı, məzlum millətinin gəmgüzarı idi. Onun qəlbidə köyüb durğan uluq dərd vətən qimi, millətinin həsirti idi. Bu uluq dərd yalqın bulub, onu keç kündüz tiniş qoymaydı. O vətənsiz millət, millətsiz bir şəxsinin hayatının nölgi tən ikəllikini və vətiniki iyi bolalmıqan bir millətinin heç qaçan hör, bəxtlik bolalmaydıqallıqını Uyğur xalqının uzun əsirlik köz yaşlarıdın, özünün real hayati keşmişlerdin toğru xulas çıxırıb, həqiqətini düşəngən acayip vətən süyər insan idi. Murat Həmrayevinin büyük alim bulup çıxışıqa türütkü bolğan küş mənbəsi, vətən milletiki bolğan çəksiz muhabbeti, büyük hörmüti, alicanab itiqadi idi. Uyğur xalqının büyük alimi Murat Həmrayev 1983 yılı 2. ayının 14. günü 47 yaşında Taşkent şehrinde alemden ötken bulup El Farabi namıdaki mazarlıkka defne kılıngan. Murat Həmrayev öylengen bulup iki oğul perzentinin atısıdır. Murat Həmrayev'nin vapatıdın keyin Özbekistan'nın Taşkent'teki 29. mektebi ve Kazakistan'nın 150. mektebine Murat Həmrayev'nin namı berilgen.